Salam uşaqlar, biz bugün vektorlar bölməsinin ilk hissəsinə baxacağıq. Deməli, burada nöqtənin koordinatları iki nöqtə arasında məsafədən istifadə edirik bu bölmədə. İlk öncə yadımıza salaq, iki nöqtə arasında məsafə düsturu necə idi? A, x1, y1 və b, x2, y2 nöqtələri arasında məsafəni istəyirsə, yəni AB məsafəsini istəyirsə, modulda yazırıq məsafəni. Nə idi? Kök altında x2 çıxılsın x1-in kvadratı, üstə gəlsin y2 çıxılsın y1-in nəyi kvadratı. Yəni, məsələm deyirəm, A2, 3 və B -1, 5 nöqtələr arasında məsafəni istəyirsə, AB-ni kök altında necə tapacam? Fərq yoxdur, x-ların fərqi, yəni ya 2 çıx -1 ya da -1 çıx 2, onsuz da kvadratdır deyə müsbət cavab alacaq. Üstə gəlsin 5 çıxılsın 3-ün kvadratı hesablayırıq. Yəni, baxın, -1-dən 2-ni çıxdım, x2 çıx x1, 5-dən də 3-ü çıxdım, y2 çıx y1. Hesablayıram, -3-ün kvadratı 9, 2-nin kvadratı 4, 9 təqəl 4, kök altı 13. Əslində bunu, yəni bu şəkildə başa düşürük. İki nöqtə arasında məsafə düsturu hardan alınır uşaqlar? A2, 3 nöqtəsini qeyd edirəm. 2, 3 olsun A2, 3 nöqtəsi. Bir də B -1, -1, 5. Biraz uzadacağım. 4, 5, -1, 5 də olsun bu nöqtə. Bu da B nöqtəsidir. B-dən A-ya qədər məsafəni tapmaq üçün əslində biz bunu Pifaqora tamamlayırıq. Yəni, bu şəkildə perpendikulyar endiririk. Buradan da buraya endiririk. Yəni, mən Pifaqorla qırmızı xəttlərin kvadratları cəmini tapsam, AB-nin kvadratını tapacam. Buradan bunu hesablaya bilərəm təbii ki. Baxın, burada bir vahid var. Burada isə 2 vahid var, yəni bura 3-dür. Digər variantda isə bura 3 idi uşaqlar bilirdik. Burada 5-dir, yəni 5-dən 3-ü çıxdıq, bura qaldı 2. Gördüyünüz kimi 2-nin kvadratı üstə gəlsin 3-ün kvadratı, 4 üstə gəlsin 9, bərabərdir kök altı 13. Yəni, əslində məsafə düsturu belə yaranıb. Kök altında x2 çıx x1-in kvadratı, üstə gəl y2 çıx y1-in kvadratı. Bu iki nöqtə arasında məsafə düsturudur. Sonra burada nə əlavə edə bilərik? Bilirik ki, orta nöqtə biz keçmişdik, simmetrik nöqtə deməkdir. Orta nöqtə simmetrik nöqtə deməkdir. Yəni, AX, Y və BX, Y nöqtələrinin x1, y1, x2, y2 yazaq fərqləndirmək üçün. Orta nöqtəsi C olarsa, onda orta nöqtənin koordinatlarını tapmaq üçün x1 üzərinə gəl x2 bölü 2, y da bərabərdir. Y üstə y2 bölü 2-ni neyinirik? Tapırıq. Yəni, iki nöqtənin ortasını tapmaq bu formada olacaq. Neyniyəcək? Koordinatları toplayıb 2-yə böləcək. Bu da orta nöqtə, yəni simmetrik nöqtə. Simmetrik nöqtə o demək ki, A-dan C-yə qədər olan məsafə, C-dən B-yə qədər olan məsafəyə nə olmalıdır? Bərabər olmalıdır. Deməli, burada C orta nöqtə və yaxud da simmetrik nöqtədir. Yəni, biz bunlardan burada istifadə edəcəyik. Baxaq, gəlin baxaq uşaqlar. Birinci sualımızdan başlayıram artıq. Başlayaq. 1. Deməli, bizə nə deyir? Yenə deyir ki, bayaq yazılan sualdır. A, 5 -2 və B, -4, 10 nöqtələri arasındakı məsafəni tapın. Yəni, AB məsafəsini tapın. Olacaq kök altında x2 çıx x1, yəni -4 çıxılsın 5-in kvadratı, üstə gəlinsin 10 çıxılsın -2, 10 çıx -2. Kvadrat bərabərdir. -9-un kvadratı 81, üstə gəlsin 12-nin kvadratı 144. 144-ün üzərinə 81 gəlirik 225. Kök altı 225-dən də nə çıxır? 15 çıxır. Yəni, bir də cavabımız oldu D variantı. Keçirik ikinci sualımıza. Bizə deyir ki, ikinci sualda A, 5M və B3, 4 nöqtələri koordinat başlanğıcının eyni məsafədədir. Yəni, bunu başa düşək əvvəlcə.
2 dənə nöqtə var. B3, 4 nöqtəsini görürəm hazırda hardadır. B3, 1, 2, 3, 4. Bu nöqtədə düzdür? B3, 4 nöqtəsi. Bir də A5M. A5M-dəki x-imizin 5-i olsun burada 5. M. İndi mən bilmirəm də M buradadır ya buradadır. İndi təsəvvür elədim. Tutaq ki, mənim M-imdə Y-dən müsbətdir. Tutaq ki, A-da budur. Mənə deyir ki, bu nöqtələr ikisi də, yəni A və B nöqtələri koordinat başlanğıcından eyni məsafədə. Yəni bu koordinat başlanğıcından burada eyni məsafədədir. Bu nə deməkdir? Yəni OA bərabərdir OB-yə də. Düz deyil. OA məsafəsi, yəni bunu tapmaq üçün təbii ki, nə edirəm? Mən iki nöqtə arasında məsafə düsturundan istifadə edirəm uşaqlar. OB birinci OA-dan başlayıram. OA nə deməkdir? A-nın koordinatlarından O-nun koordinatlarını çıxıram. O 0, 0 onsuzda. A-nın koordinatı x nədir? 5. 5 kök altında 5 çıxılsın 0-ın kvadratı üstə gəlsin. Nə? İndi bunun nə? Y-ından Y-ını çıxacam. Bura 0, 0-dır uşaqlar. Burada 5m-dir. Yəni 5-dən çıxdım 0-ı kvadrata yüksəltdim. Bir də m-dən çıxacam 0-ı kvadrata yüksəldəcəm. Düzdürmü? Bərabərdir OB-yə. OB də eynən 4, 3, 4-dür bura. Burada 0, 0-dır. 3-dən çıxıram 0-ı. 2 nöqtə arasında məsafə düsturur da. 4-dən də çıxıram 0-a. Aha, hesablayıram. 5 çıx 0, 5. 5-in kvadratı 25. Üstə gəlsin m kvadratı bərabərdir. Kök altında 9. Üstə gəlsin 4-ün kvadratı 16. Uşaqlar kökləri ata bilərik. İkisi də kvadrat kökdür. Ataq getsin. 25 üstə gəl m kvadratı bərabərdir 25-ə. Buradan demək m kvadratı bərabərdir 0-a. Və m nəyə bərabər imiş? 0-a. Yəni əslində bu nöqtə buradaymış da. Belə başa düşdüm mən. Ki bərabər oldu. M bərabərdir 0. Yəni cavabımız oldu B bəndi. Ay, üzr istəyirəm mən. O birində baxdım. 2-də 0 Y bəndində təsvir olunub. Bəli. İkinci sualda cavabımız oldu Y. Üçüncü sualımız eyni sualdır deyə özümüz yazırıq. Keçsək üçüncüyə. Dördüncüyə daha doğrusu. Dördüncü sualımızda bizə nə verib? A təpələri A1, 2, 3. B nöqtəsi isə 6, 3, 6. C nöqtəsi -2, 5, 2. Nöqtələri olan üçbucağın AM medianının uzunluğunu tapın. Mən tutaq ki, bir dənə üçbucaq çəkirəm. Bu üçbucağın A nöqtəsinin koordinatları 1, 2, 3-dür. B nöqtəsinin koordinatları 6, 3, 6-dır. C nöqtəsinin koordinatları isə -2, 5, 2-dir. Mənə deyir ki, burada deməli, bu AM medianı. AM. Gəlin çəkək də AM. AM medianı deyəndə nə başa düşürəm? Yəni median bilirəm ki, neyini tərəfi yarıya bölür. Mütləq burada qeyd eləyərəm ki, BM bərabərdir MC-yə. Aha, deməli BM MC-yə bərabərdirsə, burada M orta nöqtədir. Düzdürmü? Yəni M-i orta nöqtənin koordinatlarına uyğun tapacam. Orta nöqtənin koordinatlarını necə tapırdıq? Toplayıb 2-yə bölürdük. X-ları toplayaq 2-yə bölək. Yəni 6 üstə gəlsin -2 bölünsün 2. Elədi nə? 2. Sonra y-ları toplayıb 2-yə bölək. 3 üstə gəlsin 5 bölünsün 2. Bu da elədi 8 bölü 2, 4. Bir də nələri? Z-ləri toplayıb 2-yə bölək. Nə edəcəm? 6 üstə gəlsin 2 bölünsün 2. Bu da elədi uşaqlar 4. Yaxşı. İndi mən yazıram bu nöqtələri bura. 2, birinci x yazırıq, sonra y, sonra z-i. Tapdım M nöqtəsinin koordinatını. İndi məndən sualda AM-in uzunluğunu istəyirdi. AM-dəki iki nöqtə arasında məsafə düsturuna əsasən tapacam təbii ki AM-in uzunluğunu. Düzdürmü? AM nədir? Parçanın uzunluğu. İki nöqtə arasında məsafə parça deməkdir elə. Nə edəcəm? X2 çıxılsın x1-in kvadratı, üstə gəlsin y2 çıxılsın y1-in kvadratı. Üstə gəlsin z2. 3 ölçülü olanda z də var burada. 4 çıxılsın 3-ün kvadratı. 2 çıx 1, 2, 2 çıx 1, 1, 1-in kvadratı 1. 4 çıx 2, 2, 2-in kvadratı 4. 4 çıx 3, 1, 1-in kvadratı 1.
üçbucağı, belə də kök altında 6. 4-cü sualda cavabımız oldu Y bəndi. 5 eynidir yazırıq. 6-cı sualımıza baxırıq uşaqlar. Deyir ki, x, y müstəvisi üzərindədir. Bu sualın mənası nədir? Əgər hansı müstəvi üzərində olarsa nöqtə, onda digər yazılmayan müstəvinin qiyməti 0 olmalıdır. Yəni, mənim deyir ki, x, y üzərindədir. Deməli, burada z bərabərdir 0-a. Yəni, z olmamalıdır. Mən də variantlara baxıram ki, bir dənə C bəndində mənim z-im nədir? 0-dır. Ona görə cavabım C olacaq. 7-də baxın, deyir, hansı nöqtə y z-in üzərindədir? Yadınızdadırsa, biz belə bir qayda keçmişdik funksiyada. Deyirdik ki, y oxu üzərində, y oxunun üzərində olanda nöqtə x 0 olur. X oxunun üzərində olanda nöqtə y bərabərdir 0 olur. İndi də bizə deyir ki, bu nöqtə x y-ın üzərindədir. Yəni, x-in y-ın üzərindədirsə, o biri 0-a bərabər olmalıdır, z 0-a bərabər olmalıdır. Necə ki, y-ın üzərində olanda, y oxunun üzərində olanda y 0 olmurdu ki, o biri 0 olurdu. X, bu da eyni məntiqdir. 7-ci sualda da y z üzərindədir deyirsə, deməli, x 0-a bərabər olmalıdır. Burada da cavab olacaq D bəndi. 8 də eyni şəkildə yeniyəcəksiniz, tapacaqsınız. 9-cu sualda bizə nə deyir? Baxaq. 9-da bizə deyir ki, absisi ixtiyari həqiqi ədəd ordinatı 0-a bərabər olan nöqtə koordinat müstəvisində harada yerləşir? Absisi var, yəni məsələn, tutaq ki, absisi 2-dir. Ordinatı isə nədir? 0-dır. Yəni y 0-dır. Koordinat müstəvisində harada yerləşir? Gəlin baxaq. Bu nöqtə olduğunda 2-0 nöqtəsi. Məsələm yazdım 2-0. Yəni fərqi yoxdur da ixtiyari bir ədəd yaza bilərsiniz. X-i 2, y 0. Təbii ki, nə olacaq uşaqlar? Absis oxunun üzərində yerləşəcək də, düzdürmü? D bəndi. Bəli. 10 eynidir. 11-ə keçirəm. 11-ci sualda bizə nə verib? Baxaq. 11. Mənə deyir ki, 11-də təpələri o 0, 0. Aha. Buradan tuturam ki, bir təpəsi koordinat başlanğıcındadır. Ona görə mən bunu koordinat sistemində quracam. Yəni, mənim bir təpəm haradadır? Koordinat başlanğıcında. O 0, 0. B 1, 0. Gəlin B 1, 0-ı quraq. Yəni, x-in üzərində 1, y-da 0 elə bu x oxunun üzərində deməkdir. İkinci nöqtəm oldu bu. Biraz böyük qəbul edə bilərik bunu ki, 3 bucaq çəkəcək, böyük olsun. Tutaq ki, 1 buranı götürdüm. Bir də C nöqtəsi. C nöqtəsi də 0, 2 nöqtəsidir. Yəni, x-i 0, y isə nə olsun? 2 olsun. Bu da belə qəbul edək, 2. Bu da oldu B nöqtəsi. Adlarını qeyd edirəm. Bura O oldu uşaqlar. Bu B oldu. Bura isə C oldu. Deyir, OBS 3 bucağı. OBS 3 bucağı deyirsə, bunları birləşdirməliyik təbii ki. Gəlin birləşdirək. Necə 3 bucaq oldu? Təbii ki, düz bucaqlı 3 bucaq. Aha, indi nə yaza bilərəm, baxıram. Deyir, bunun xaricdən çəkimli çevrəsinin radiusunu tapın. Xaricdən çəkimli çevrənin radiusu nə idi? Düz bucaqlı 3 bucaqdan nəyin? Böyük yer nəyə bərabərdir? Hipotenuzun yarısı. Kiçik yerdə yadımıza salaq. A plus B minus C bölü 2 idi. Amma bizə indi hazırda böyük yer lazımdır. Bu yalnız düz bucaqlı 3 bucağa aiddir bu arada. Mən bunu çox rahat tapacam. Bilirəm ki, buradan bura kimi məsafə 2-dir. 0-dan 2-yə 2-dir. Buradan 0-dan 1-ə də 1-dir. Pifaqor teoremi ilə BC-ni taparam. BC-nin kvadratı bərabərdir 2-nin kvadratı üstəgəl 1-in kvadratı. BC-nin kvadratı bərabərdir 5-ə. BC də bərabərdir kök altında 5-ə. Deməli, mənim hipotenuzum nədir? Kök altda 5-dir. Böyük yerdə bərabər olacaq kök altda 5 bölü 2, çünki C bölü 2 idi. Yəni, 11-ci sualda oldu. Cavabımız nə? B variantı uşaqlar. Keçirəm, növbəti eyni sualdır deyə siz yazarsınız 13-cü suala. 13-cü sualımızda bizə nə verib? Y bərabərdir x çıxılsın 2-nin kvadratı və y bərabərdir y bərabərdir mənfi x plus 3-ün kvadratı. Funksiyalarının qrafiklərinin təpə nöqtələri arasındakı məsafəni tapın. Funksiyada biz bilirik ki, bu formada belə bir yazılış var idi mn-dən. Yəni, mənim bu verilmiş funksiyalarım y bərabərdir a var x çıx m-in kvadratı üstəgəl n şəklindədir. O zaman mənim birinci funksiyamda köçürdürəm. X çıx 2-nin kvadratında təpə nöqtəsi nədir uşaqlar?
2, m'im 2-dir, n'im yoxdur. Burada plus nəsə yazılmayıb da, deməli 0-dır. Sonra ikinci funksiyamda mənfi x plus 3-ün kvadratı. Yenə bunun yanında çöldə heç nə yoxdur, yəni plus 0-dır. Deməli, bunda təpə nöqtəsinin koordinatları nədir? Mənfi 3. Mənfi 3 çünki düsturda çıxımdır deyə buradakı əksini götürürük. Mənfi 3 0 nöqtəsidir. Deməli, təpə nöqtələrini qeyd edirik. Yox, müəllim, biz başqa cür yazmaq istəyirik. Onda bunu açarsınız. Bu formada x kvadratı çıx 4x üstə gəl 4 açarsınız. Təpə nöqtəsinin koordinatları nədir? Mn. M bərabərdir mənfi b bölü 2a. N də bərabərdir 4a çıx b kvadratı bölünsün 4a. Belə tapa bilərsiniz. Təbii ki, uzun yolla. Bunu qısa formada tapdıq. Nəysə, deyir, təpə nöqtələr arasındakı məsafəni tapın. Yəni, biz bilirdik ki, bu kök altında x2 çıxılsın x1-in kvadratı üstə gəlsin y2 çıx y1-in kvadratıdır. Bu da eləyir 5-in kvadratı 25 üstə gəl 0. Yəni, kök altda 25. 25-dən də nə çıxdı? 5. Deməli, cavabımız oldu burada. 13-cü sualda cavabımız D variantıdır. 14-cü sual eynidir, yazırıq. 15-i keçirəm, yəni siz yazırsınız, mən 15-i keçirəm. Keçdik koordinat sisteminə. Baxıram, burada y, x nöqtələrini qeyd edeyim, uşaqlar. Burada C, bir təpəsi koordinat başlanğıcındadır, gördüm ki. Aha, A, burada B yazıram. Mənə nə deyir? O 0, 0, bəli, bilirəm. Bura 0, 0-dır. C'də A nöqtəsinə 6, 2 yazılıb, qeyd edək, 6, 2. Sonra B nöqtəsinə 6, 8 yazılıb, lap yaxşı. C nöqtələri paralelogramın təpə nöqtələri olarsa, C nöqtəsinin koordinatlarını tapın. Əla. Baxıram, mən bunu necə tapa bilərəm? Mənə nə verib? Mənə verib, diqqətlə baxsam. Yəni, C-ni verməyib də, yəni C yoxdur. C-nin koordinatlarını x, y-la işarə eləyək. Mən təbii ki, məsafə düsturu ilə tapacam rahat şəkildə. Mən bilirəm ki, OC-nin uzunluğu bərabərdir AB-yə. Çünki paralelogramın qarşı tərəfləri bərabərdir. OC nə deməkdir? İki nöqtə arasında məsafə düsturuna görə x çıxılsın 0-ın kvadratı, düzdürmü? Üstə gəlsin, y çıxılsın 0-ın kvadratı, doğrudurmu? Bərabərdir. Bəs AB nəyə bərabərdir? Kök altında 6 çıxılsın 6-nın kvadratı, düzdürmü? Üstə gəlsin, 8 çıxılsın 2-nin kvadratı. X çıx 0, x kvadratıdır elə. Üstə gəlsin y kvadratı bərabərdir. Nəyə? Təbii ki, bu tərəfi yazmasaq da olar. Zaten biz OC-ni axtarırıq da, bunun açılışını gərək heç yazmazdıq. Ehtiyac yoxdur, nəysə, yox, yazdıq. 6 çıx 6 nədir? 0, 0-ın kvadratı ilə 0 edir. 8 çıx 2-dən çıxdı 6, 6-nın kvadratı 36. Yəni, bu əslində elə OC deməkdir, uşaqlar. Buranı yazmağa ehtiyac yox idi. Bizdən onsuz da C nöqtəsinin koordinatlarını istəyir. OC bərabərdir. Kök altda 36. O isə bərabərdir nəyə? 6-ya. Yəni, normalda kök altda x kvadrat üstə y kvadratı 6 aldıq. Bu da zaten 0-dır. Deməli, buradan bura qədər 6-dır da məsafə. Düz deyil. Çünki mən OC-nin uzunluğunu 6 tapdım. OC-nin uzunluğunu 6-dırsa, deməli, bu nöqtənin koordinatı nə olacaq uşaqlar? X-i 0, y-i isə 6. Çünki bilirik ki, y oxu üzərində olan nöqtənin x-i 0 olmalıdır. Y isə bir rəqəm olmalıdır. Burada 6 olmalıdır ki, bu məsafənin uzunluğu 6-ya bərabər olsun. Bizdən C nöqtəsinin koordinatlarını istəyirdi. 0, 6 oldu. Onların da cəmi yer elə 6. Yəni, 15-ci sualda cavabımız 6-dır. 16-nı özümüz yazırıq. 17. 17-ci sualda bizə deyir ki, təpələri və uçbucaqlar olan üçbucağın sahəsini tapın. Koordinat sistemində təbii ki, yenə çəkəcəm. Koordinat sistemində çəkin mütləq. A3, 4. A3, 4. 1, 2, 3. 1, 2, 3, 4. Bu olsun bizim A nöqtəmiz. Sonra 3, -4. 3, -4. 1, 2, 3, 4. Bu da -4'dür. Bu nöqtə isə nədir? Uşaqlar, B-dir. B 3, -4 idi. Bir də C -2, -4. -2, -4. Tamam, əla. Mən bu üçbucağı indi bu formada birləşdirəcəm.
Gördüyüm qədərilə düzbucaqlı üçbucaqdır. Düzdürmü? Çünki iki koordinat da eynidir. Yaxşı. İndi mən bunun sahəsini baxım necə tapıram. Təbii ki, düzbucaqlı üçbucağın sahəsini bilirik ki, katetlər hasilinin yarısıdır. Uşaqlar, bura 3 idi də, düzdür. -2 ilə baxın diqqətlə. Burada -2-dir, bura 3-dür. Onda bu məsafə elədir 5. Çünki -2-dən 3-ə qədər 5 addım var. Sonra buradan bura qədər olan məsafəni tapmaq üçün bilirəm ki, buradan bura 4-dür, 0-dan. Yəni bu hissəsi 4-dür. 0-dan -4-ə qədər də 4-dür. Yəni bura oldu 8. Üçbucağın sahəsi də S bərabərdir. A vur B bölü 2, yəni 5 vur 8 bölü 2 katetlər hasilinin yarısıdır. Cavabımız elədi 17-ci məsələdə cavab oldu 20. Başqa cür necə tapa bilərdik? OB-nin uzunluğunu tapardıq. Əgər şəkil çəkməsəydik, AB-ni tapardıq daha doğrusu 2 nöqtə arasında məsafə ilə. BC-ni tapardıq 2 nöqtə arasındakı məsafə ilə. AC-ni tapardıq 2 nöqtə arasındakı məsafə ilə. Görəcəkdik ki, Heron düsturu ilə hesablayacaqdıq. Düzbucaqlı üçbucaq olduğunu bilməsək, Herondan tapacaqdıq da. Onda da 3 tərəfin də gərək ölçüsünü tapaq. Koordinat sistemində görünür ki, bu düzbucaqlı üçbucaqdır. Bəli, bu formada. Əgər düzbucaqlı üçbucaq olmasa, yəni izah elədim, mütləq 3 nöqtə arasında məsafəni tapıram. 2 nöqtə arasında məsafə ilə üçbucağın 3 tərəfində tapırsınız. Ondan sonra Heron düsturu ilə sahəni hesablayırsınız. 19-cu suala keçirəm. 18 eyni idi deyə baxmadım. Koordinat sistemi verilib. Yenə koordinat sistemini çəkək. Bizə deməli verib D nöqtəsi. Birləşdirək. Bu bizim düzbucaqlımızdır, gördüyümüz kimi. D, C, 4 yazılıb bura. -2 yazılıb. Burada -2. Burada 6. Tamam. A, B. Bizə nə deyir? D -2, yox. Təpələri -2, -2, 6 -2, 6, 4, -2, 4 olan nöqtələrində olan ABC düzbucağın xaricdən çəkilmiş çevrəsinin radiusu tapın. Biz bilirik ki, xaricdə çəkilmiş çevrənin radiusu nə idi uşaqlar? Böyük yer bərabər idi diaqonalın yarısı. Yəni diaqonal uzunluğunu tapmalıyıq ki, onu yarıya bölüb böyük yeri tapaq. Bunu da təbii ki, necə tapa bilərəm? Yenə məsafə düsturundan istifadə edərəm. İlk öncə tərəfləri tapmaq lazımdır burada. Diqqətlə baxaq. Buradan bura kimi 4-dür. Düzdürmü? Belə görürəm. 4 yazılıb bura. Baxın uşaqlar, bu məsafədən danışıram. Bura 4-dür. 4. Düzdürmü? Burada -2 yazıbsa, yəni bura 2-dir. Onda deməli bu hissə 6-dırsa, burada 6-dır da. Yəni bura oldu 6. Düzdür. Sonra buradan 0-dan -2, yəni bura 2-dir. Onda burada 2-dir. Bu 0 koordinat başlanğıcı bura. Buradan bura kimi 6-dırsa, bu da 6-dır. Yəni ümumi bura oldu 8. O zaman mən düzbucaqlığımı yenidən çəkərəm. Çünki tərəflərini tapdım. Bura 6-dır, bura 8-dirsə, diaqonalı 10-dur təbii ki. Pifaqorla tapırıq. 6-ın kvadratı üstəgəl 8-in kvadratı bərabərdir 10-un kvadratı. Diaqonalı da tapandan sonra R bərabər idi D bölü 2-yə. Yəni 10-u böləcəm 2-yə. Cavab olacaq 5. 19-cu sualda cavabımız 5 oldu. Bu qədər sadə. 20 də eyni sualdır. 21-ci məsələmizə baxıram. 21-ci məsələdə bizə verib ki, 2 turist düzbucaqlı koordinat sistemində, düzbucaqlı koordinat sistemi çəkək. 2 turist düzbucaqlı koordinat sistemində verilmiş bir məntəqədən çıxaraq, verilmiş bir məntəqə bilmirəm, mən onu belə götürdüm uşaqlar, olarmı? Bu nöqtə götürdüm. Tutaq ki, buradan çıxıb. Verilmiş bir məntəqədən çıxaraq, biri şimala doğru 6 kilometr. Bax, biri şimala doğru getdi. Gəlin bunu qırmızı ilə eləyək. Şimala doğru getdi. Nə qədər? 6 metr. 6 kilometr gedib. Aha, yaxşı. Digəri isə şərqə doğru. Digəri isə şərqə doğru gedib. Nə qədər? 8 kilometr gedib. 8 kilometr də gedib. Və uyğun olaraq koordinatları MA12, yəni bax, bura çatıblar. Deməli, mən getdim, bura çatdım.
Deyir bunun koordinatı MA12'dir uşaqlar. Buradan başlamışam, bura çatmışam da A12. Bu nöqtədən başlamışam, uyğun olaraq çatmışam N10B-yə. Olan məntəqələrə çatdılar. Bizdən də soruşur ki, B bölünsün A nisbətini tapın. Aha. Yenə mən burada məsafə düsturundan təbii ki istifadə. Məntiqlə baxıram ki, mən 6 kilometr belə getmişəm. Yəni baxın. Buradan isə Y boyunca getmişəm, düzdürmü? Aha. Burada əslində məsafə düsturundan da istifadə edib yaza bilərik. 6-ın kvadratı üstə gəlsin 8-in kvadratı. Belə də yazmaq olar, amma baxaq daha qısa necə yaza bilərik. Deməli, buradan mən başlamışam. Yəni mənim Y-ım 6 vahid artıb. Əvvəl buradaydı, indi buradadır, düzdürmü? Yəni əvvəlki vəziyyəti A6 imiş. Düzdürmü? Belə başa düşdük. Bura baxıram ki, 8 kilometr getmişəm X oxu boyunca. Yəni əvvəl 2 imişəm ki, X oxu boyunca 8 gedib nəyə bərabər olmuşam? 10-a. Yəni bu əvvəl nə imiş? 2B imiş. Deməli, A6 nöqtəsi bərabər imiş elə 2B-yə. Çünki ikisini də geriyə getdim də elə bu uşaqlar. Gəldi bu nöqtələrim üst-üstə düşdü. A6 ilə 2B üst-üstə düşdü. Deməli, burada A nəyə bərabərdir? 2-yə, B də bərabərdir 6-yə. Qoyursunuz yerinə, B böl A-nı istəyir də sizdən. 6-nı da bölürük 2-yə, cavab elədir 3. Cavabımız 3-dür. Sonra baxırıq 22, 23 eynidir. 23-ə baxaq o zaman, təklərə baxırıq. Simmetriya mərkəzi bilirik ki, orta nöqtə deməkdir. K4, 1 və bir təpəsi BT4. B7, 4. T nə idi? B7, 4 nöqtəsində olan kvadratın perimetrini tapın. Əla. Deməli, biz kvadrat çəkək. Kvadratın bir təpəsi olsun bura. Məsələn, bu formada gedirəmsə A, B, C, D də düzdür. Deyir, bura 7, 4-dür. Simmetriya mərkəzi. Sən kvadratın simmetriya mərkəzi bilməlisən ki, diaqonalların kəsişdiyi nöqtə idi simmetriya mərkəzi. Burada uşaqlar 4, 1 nöqtəsi. Onda deməli, belə başa düşürük ki, bu nöqtənin koordinatını tapa bilərik. Çünki biz bilirik ki, simmetriya nöqtəsi orta nöqtədir. Yəni, qıraqları toplayıb 2-yə böləndə bu nöqtələri alacağım. Onda yazıram. X üstə gəlsin 7 böl 2 bərabərdir nəyə? 4-ə. Buradan x plus 7 bərabərdir 8-ə. X da bərabərdir 1 tapdım. Deməli, D nöqtəsinin koordinatı 1. Gedirəm Y-ına. Y üstə gəlsin 4. Y üstə gəlsin 4. Bölünsün 2. Düzdürmü? Bərabərdir 1-ə. O zaman aldıq ki, Y üstə gəlsin 4 bərabərdir 2-yə. Y da bərabərdir -2-yə. Oldu -2. D nöqtəsinin koordinatını tapdım. Deməli, indi baxıram, qoyuram yerinə. Yenidən çəkirəm. Uşaqlar, baxın. Bura 1, -2-dir. Bura isə 7, 4-dür. İndi mən bu iki nöqtə arasında məsafəni tapıb diaqonalı tapmalıyam ki, tərəfi tapa bilim də. Gəlin bunu tapaq. Bu yəni BD diaqonalının uzunluğunu tapacağam. BD diaqonalının uzunluğu nə idi? Kök altında 7 çıxılsın 1-in kvadratı üstə gəlsin 4 çıxılsın -2-nin kvadratı. 6-ın kvadratı üstə gəl 6-ın kvadratı. 36 üstə gəl 36, 72. Bu da eləyir 6 kökdə 2. Yəni, mənim diaqonalım 6 kökdə 2-dirsə, kvadratımın tərəfləri nədir? 6, 6-dır. O zaman perimetr də bərabər olacaq. 4 vurulsun 6, 24-də. Gördünüz, uşaqlar, mən burada D nöqtəsini tapıb kifayətlənmirik. Məsələ davam edir. D nöqtəsini tapandan sonra düşünməliyəm ki, mən axı perimetri deyir, tərəfi tapmalıyam. Tərəfi isə tapa bilmərəm 2 nöqtə yoxdursa hələ. 2 nöqtəsini bölsəydim əgər, yəni yan-yana olanda AB tərəfini.
AB-ni, AD-ni demək istəyirəm, BC-ni, DC-ni bir düz xətt üzərində olan nöqtələri tapa bilərdim. Mən A, B ilə D qarşı təpələri bilirdim deyə ancaq diaqonalın uzunluğunu tapa bilərəm. Diaqonalı tapandan sonra da tərəfi kökətdə 2-yə bölürük ki, tərəfi tapaq. Və bu şəkildə həll elədik. Deməli, 23-cü məsələdə cavabımız oldu nə? 24. Keçirəm uyğunluq məsələlərinə baxmağa 25-ə. 25-də bizim sualımız baxaq. C nöqtəsi orta nöqtədir. Bunları uyğun şəkildə tapacaq. C nöqtəsi orta nöqtədirsə, deməli simmetriya mərkəzidir. Orta nöqtənin koordinatları, yəni toplayıb 2-yə bölməliyik. Bu formada istifadə edəcəyik. A, x, y, z. B, 2, -2, 0. C, 14, 6, 4, 6. İstəyirəm, gözüm səhv görür. 12, 4, 6. 12, 4, 6. Tamam. Bizə C nöqtəsi orta nöqtə olduğunu dediyinə görə mən C nöqtəsi bilirəm ki, qıraqların cəminin yarısıdır. Yəni 12 bərabərdir. X üstəgəl 2 bölü 2. X-larının cəminin yarısı. Qıraqlar çünki A ilə B-dir. X üstəgəlsin 2 bərabərdir 24-ə. Tənasüb kimi vurdum. 2-ni 12-yə. X də bərabərdir 22-yə. X-i tapdıq. İkincidə getdim. Yazıram. Nədir? Y üstəgəlsin nə uşaqlar? 4. Daha doğrusu Y üstəgəlsin -2. Sadəcə nə yazmalıyam burada? Y üstəgəl -2. Y çıx 2 yazıram. Bərabərdir nəyə? Ortadakı nöqtə. Ortadakı nöqtə nədir? C nöqtəsi. Onun da Y-i 4-ə bərabərdir. Y çıx 2. Yenə tənasübdən istifadə elədim. 8. Y də bərabərdir 10-a. Nöqtəni qıraqda verib çaşmayın. Bu orta nöqtə deməkdir C. Sonra yenə yazıram. Z üstəgəlsin 0 bölünsün 2 bərabərdir orta nöqtənin nəyinə? Uşaqlar Z-inə. Z üstəgəlsin 0 bərabərdir 12, elə Z də 12 deməkdir. Yəni mən burada bunları tapdım. Baxıram ki, mənim variantlarımın içində x 22 verib. Deməli, birinci sualımda doğru variantı tapmışam. Birincidə cavabım D-dir. Bir də C-dir. C-də də görürəm y bərabərdir 10-u verib. Deməli, 1-ə nə oldu uşaqlar? C-dir. Gedirəm ikinci nöqtəmi hesablayıram. Eyni formada yazacağım. A 7, 8, -4. B -3, -2, 2. C, X, Y, Z. Yenə yazıram. Qıraqdakı nöqtələrim nədir? Deməli, bu səfər qıraqdakı nöqtə, orta nöqtəm X, Y, Z-dir. Onda yazacağım. X bərabərdir 7 üstəgəlsin -3 bölünsün 2. Yəni, bunların cəminin yarısı. Çünki Yusuf bu səfər X, Y, Z-i hara yazıb? Ortadakı nöqtəyə. 4-ü böldüm 2, 2. Sonra getdik ikinci. Nə yaza bilərəm? Y bərabərdir 8 üstəgəlsin -2 bölünsün 2. Bu da elədir 6, 2, 3. Z bərabərdir -4 üstəgəlsin 2 bölünsün 2. Bu da elədir -1. Variantlarda baxıram ki, mənə Y-ı 3 verib. Bəli, var. Yəni, ikinci bəndimə gedəcək mənim 3A bəndi. Bir də bunların cəmi 4 verir. Baxın, uşaqlar, 2 üstəgəl 3, 5, 5-in üstə -1, 4. O, həm də hansı bənddə əks olunub? Y bənddə əks olunub. Burada deyiləcək Y. Üçüncü sualıma indi baxacam. Üçüncü sualımda da deməli, köçütmürəm bir də bura. Nə yazmalıyam? Ortadakı nöqtə nədir? 0 bərabərdir 3 üstəgəlsin X bölünsün 2. Yəni, 3 üstəgəlsin X bərabərdir 0-a, X bərabərdir -3-ə. Getdik, baxıram. İndi nə yazmalıyam? -5. Bir dəqiqə. 1 bərabərdir. -5 üstəgəlsin X bölünsün 2. -5 üstəgəlsin X bərabərdir 2-yə. X də bərabərdir 7-yə. Bu da variantlarımızdan yoxdur. X niyə yazdım mən? Y yazmalıydım. Düzəldək çünki ikinci nöqtəni qeyd edirik də, ona görə düz tapışıqdır. Onda Y də elə. Y bərabərdir 7. Var, B bənd. Burada getdi B. Uşaqlar, burada Y-dır, düzdürmü? Baxın, ikinci nöqtələri götürmüşdük. -5, burada, Y burada. Bölü 2 bərabərdir orta nöqtənin Y-ına. Bu da tamamlandı. Sonra keçirik hansına?
27 yenə uyğunluqdur. Bizə deyir ki, 27-də B nöqtəsindən apsis oxuna qədər, baxın diqqətlə, B nöqtəsi olsun bura. B nöqtəsindən apsis oxuna qədər məsafə. Apsis oxu budur da, düz deyil. Bura qədər məsafə deyilsə perpendikulyar. Deyir, bura 3-dür. Olsun. Ordinat oxuna qədər olan məsafə, yəni buradan bura kimi olan məsafə isə 7-dir. B nöqtəsinin koordinatını tap. Bax, bura 7-dirsə, bura da 7-dir. Yəni, bu nöqtənin koordinatı 7 olacaq. Aydındır, yəni bunun apsisi 7-dir. Bura 3-dürsə, onda burada 3 olacaq. Yəni, onda deməli, mənim B nöqtəmin koordinatı x-ı 7-dir. Y isə nəyə bərabərdir? Gördüyünüz kimi y budur. B nöqtəsinin y-ı baxın buradır. 3-ə bərabərdir. Deməli, cavabımız oldu 7, 3. Baxıram, B nöqtəsi hansı rübdə? B nöqtəsi yazıb bizə ikinci rübdədir. Variantlara baxaq. Burada müxtəlif hallar ola bilər təbii ki, buradan. Məsələn, nöqtəni buradan da götürə bilərəm, buradan da götürə bilərəm, düzdürmü? Biz 7, 3 olanları seçməliyik. Baxın, gəlin. Baxaq. Sən burada da ola bilərdi o. Düz deyil. Buradan bura qədər olan məsafə, buradan bura qədər olan məsafə. Burada da seçilmək olar. Yəni, eyni məsələdir. Mən bir rübdə qurdum. İndi baxın. Deyir ki, B 7 mənfi 3-dür. B nöqtəsi ikinci rübdədirsə əgər, ikinci rübdədirsə, mənim x-ım nə olmalıdır? Mənfi, yəni x-ım mənfi olmalıdır, y-ım müsbət. Yəni, burada mənfi 7, 3 olacaq uşaqlar. Əgər üçüncü rübdədirsə, mənim olacaq nə? Mənfi 7, mənfi 3, çünki ikisi də mənfidir. Əgər mənim üçüncü rübdə, dördüncü rübdə olsa nöqtəm, həmin bu B nöqtəm, onda mənim x-ım müsbət olmalıdır. 7 yazıram buna əsasən, y-ımı isə mənfi edirəm. Yəni, buna uyğun olaraq variantımızı seçəcəyik. B nöqtəsi ikinci rübdədirsə, mənfi 7, 3 seçməliyik. Görək, mənfi 7, 3 var, var. Yəni, bəli, 27-də birinci oldu Y. Sonra 2. Deyir, B nöqtəsi üçüncü rübdədir. Üçüncü rübdədirsə, uşaqlar mənfi 7, mənfi 3 tapdıq. İkinci oldu C, düzdürmü? Üçüncüyə baxıram, deyir, dördüncü rübdə. Dördüncü rübdə isə 7, mənfi 3, yəni A. Bu formada qeyd etdik. Sonra keçirəm 29-cu suala. 29-cu sualda düzbucaqlı koordinat sistemində uyğunluğu müəyyən edin. Nöqtələri veribdir. Bu nöqtələr apsis oxunan nəzərən birincidə A variantı da deyir ki, A və B nöqtələri OX oxunan nəzərən simmetrikdir. Gəlin baxaq. İlk öncə birinciyə baxıram. Uşaqlar, apsis oxuna nəzərən simmetrik deyəndə apsis olduğu kimi qalırdı. Digərləri əksinə dəyişir. Birinciyə baxıram ki, apsis olduğu kimi qalıb 7, 7, düzdürmü, fikir verin. Bax, birincidə yazıb 7, 9, mənfi 5. Bir də yazıb ki, 7, mənfi 9, 5. Gördüyünüz kimi apsis olduğu kimi qalıb, amma bunlar dəyişib əksinə. Hədə deməli, burada OX oxuna nəzərən simmetriyadır ki, OX olduğu kimi qalıb, digərləri əksinə dəyişib. Yəni, birinciyə biz A-nı seçirik təbii ki. Birə getdi A. Sonra baxıram digər ikinci variant B bəndində yazıb ki, A və B nöqtələri XY müstəvisinə nəzərən simmetrikdir. XY müstəvisinə nəzərən simmetrikdirsə, XY olduğu kimi qalacaq, digəri isə əksinə dəyişəcək. Mən onu görürəm. Hansı bənddə görürəm? Baxın, 3-də, bəli, 3-də. Üçüncüdə X olduğu kimidir, 1, 1, Y olduğu kimidir, 2, 2, Z amma əksinə dəyişib. Deməli, üçüncüyə getdi. Üçüncüyə getdi nə? B bəndi. İkini tapmamışıq hələ. 1, 2, 3. Belə yazaq, səliqə olsun. Sonra baxıram, AB-nin uzunluğu deyir 2 kök altda 58-dir. Bu, təbii ki, məsafə düsturuna əsasən hesablamalıyıq ki, görək 2 kök altda 8 hansında alınacaq. Baxaq. Deməli, ikinci hələ ki çıxmayıb, ikincini yoxlayaq. Mənfi 3 çıx 3, 6, mənfi 6. Mənfi 6-nın kvadratı elədi 36. Üstə gəlsin. 4 çıx 4, 0. 7 çıx mənfi 7. Neçə elədi? 14. 14-ün kvadratı da 196.
Bunları da toplayırıq uşaqlar. Eləyir 232. 232-də baxıram bu 2 4 vurulsun. 4-ə bölək. 4-ə bölsən 5, 4 vur 58. Düzdür də elə 2 kök atdı 58. Bəli. Deməli ikinciyə C getdi. Yəni bu nöqtələr arasındakı məsafə AB məsafəsi 2 kök atda 58-dir. D variantında A və B nöqtələri XZ müstəvisinə nəzərən simmetrikdir. Yəni XZ olduğu kimi qalır. Y əksinə dəyişir. Baxaq burada ikincidə baxaq. D bəndi gördüyüm qədərilə heç birinə getmir. Yox. Çünki burada birincidə məsələn seçmişdik, o X-ə nəzərən idi. İkincidə tutaq ki, X dəyişib. X Z-ə görə simmetrik ola bilməz. X dəyişib. Üçüncüdə də bayaq dedik ki, X ilə Y olduğu kimi qalmışdı. X, Y-a nəzərən simmetrik idi. Yəni D variantı heç birinə getmədi. Bir də AB bərabərdir 6. Hansı ola bilər? Üçüncü ola bilər. 1 çıx 1-in 0-ın kvadratı. Üstə gəlsin 2 çıx 2 0-ın kvadratı elədi 0. 3 çıx -3 6. 6-nın kvadratı kök atdı 36. Oradan da 6 çıxdı. Yəni üçüncüyə həm də getdi Y bəndi. D variantı heç birindən neynədi? İştirak eləmədi uşaqlar. Keçirəm növbəti sualımıza. Növbəti bayaq dediyimiz, yəni bu müstəvilərdir. Müstəvi üzərində olanlardır. Nöqtələri köçürdüm. M -3 4 0. İkinci nöqtəmiz M 0 7 6. Üçüncü nöqtəmiz isə M -9 0 2 nöqtələridir. Deyir M nöqtəsi XZ üzərindədir. M nöqtəsi A bəndə XZ üzərindədir. O deməkdir ki, XZ var, Y-ı 0-dır. Y-ı 0-dır. Y-ı 0 olan nöqtə varmı? Var. Deməli, üçüncüyə getdi A. Sonra B bəndə deyir ki, M XY üzərindədir. XY üzərindəsə XY var, Z-i 0-dır. Bəli, bu da birincidədir. Sonra C bəndə deyir M nöqtəsi OY üzərində. OY o deməkdir ki, Y oxu üzərindədir. Yəni bunun Y var, digər X-i 0-dır. Xeyr, bu getmir. Üçüncüdə D bəndində baxaq nə verib bizə. D variantında isə M nöqtəsindən YZ müstəvisinə qədər olan məsafə 3-ə bərabərdir. Baxaq. Deməli, nə deməkdir bu? Biz birə B yazdıq. Axırıncı M nöqtəsindən YZ müstəvisinə qədər olan məsafə 3-dür. Biz burada hansını istifadə eləməliyik? Baxıram. M nöqtəsindən YZ müstəvisinə qədər. Birinciyə baxaq uşaqlar. Birincidə də M nöqtəsindən YZ müstəvisinə aydındır. M nöqtəsindən YZ. Birincinin M-ni köçürdürəm. Diqqətlə baxın. YZ-ə qədər olan məsafə, yəni bunları sildin. YZ. Burada nə qaldı? 3. Buradan ora qədər olan məsafən 3 addımda da, yəni -3-ün modulu götürəcəksən 3-dür. Bəli. YZ müstəvisinə qədər olan məsafə 3-dür. Deməli, bu birinciyə getdi. M nöqtəsindən XY, M nöqtəsindən XY müstəvisinə qədər olan məsafə isə 6-dır. Deməli, XY-i silirik. XY-i silirik. Bu ikincidə. 0, 7, 6, XY-ə qədər olan məsafə, bəli, 6-dır. Y bəndi. Burada getdi Y. Tamam. Gördüyüm qədərilə C bəndi heç birinə getmədi. 1-ə oldu B-dir, 2-ə oldu Y, 3 oldu A. Doğrudur. Keçirik növbəti sualımıza. 32-ci sualda əslində müqayisədir. İstəyirsiniz yazaq onu, çünki bir dənədir ondan. Mənə nə deyir? Şəkilə uyğun, hər şəkilə uyğun burada qeyd edəcəyik. Bu birinci şəkil. İkinci şəkildə B nöqtəsi, A nöqtəsi, C nöqtəsi. Üçüncü şəkildə C nöqtəsi, A nöqtəsi, B nöqtəsi. Mənə deyir ki, A,
BA kvadratıdır koordinat kimi. C nöqtəsinin isə 1/A-dır. Nöqtələrinin koordinat oxunda yerləşməsi ilə A ədədi arasındakı uyğunluğu müəyyən edin. Yəni biz burada artıq baxacağıq ki, A kvadratı 1/A-nı müqayisə edirik. Burada görürsünüz ki, C ən böyükdür. Yəni görək bura A-ya hansı ədədləri qoysaq olar. Ən yaxşısı bunu yoxlamaq üçün təbii ki, o aşağıdakı variantlara, hallara baxacağam. Gəlin birincidə A-nı 1-dən böyük götürək. A-nı 1-dən böyük götürsəm, məsələn, A 2-dir. Yaxşı, A-nın yerinə qoydum 2. Onda B nə olar? 2-nin kvadratı 4. C nə olar? 1/2. A 1-dən böyük olanda nöqtələrim necə yerləşəcək? Ən kiçik C nöqtəsi olacaq. Sonra A nöqtəsi gələcək. Sonra isə B nöqtəsi. Yəni 3-cüyə gedir A bəndi. Gördüyünüz kimi 3-cüyə getdi A bəndi. Sonra mən A-nı B bəndində -1-dən 0 arasında götürmək istəyirəm. Baxım görüm burada nə baş verir. -1-0 arası hansı ədəd götürə bilərik? Məsələn, -2-1. Onda qoydum bura -2-1. B olacaq -2-1-in kvadratı 4-1. C də olacaq -2-1-in tərsi 1/-2-1 nədir? -2. Onda görürəm ki, burada məndə ən kiçik olan C nöqtəsidir. Sonra gəlir A nöqtəsi təbii ki, A nöqtəsi, C nöqtəsi, A nöqtəsi gəlir. Sonra ən böyük isə B nöqtəsi. Yəni bu da bura getdi. Deməli 32-də 2 variant. Birinciyə nə yazmışıq biz? Y bəndi yazmışıq. Daha doğrusu üçüncüyə 2 variant getdi. A və B. Deyirəm də B bəndi də bura gedir. Hələ birinci tapmamışıq. C bəndinə gəlin baxaq. C bəndində deyir ki, A kiçikdir -1-dən. -1-dən kiçik götürək -2. Gəlin baxaq. A -2. B -2-nin kvadratı 4. C-də -2-nin tərsi -2-1. Baxaq. Ən kiçik -2-dir A-dır. Sonra gəlir -2-1 C, sonra da gəlir B. Yəni ACB, ACB, ACB. Varmı ACB? Yoxdur. ACB yoxdur. Deməli 32-də C bəndi ümumiyyətlə iştirak eləmir. D bəndində 0-1 arasında yoxlayacağam indi uşaqlar. 0-1. 0-1 arasında isə götürərəm 2-1. O zaman olacaq burada A 2-1, B 2-1-in kvadratı idi 4-1. C isə 2-1-in tərsi idi 2. Burada isə ən kiçik B-dir, sonra A-dır, sonra C-dir. Yəni BAC. Bəli, gördüyüm qədərilə ikincidədir bu. Yəni ikinciyə olacaq bizim nə? D bəndimizdir. Və yoxladığımız bütün hallar birincidə ödənmədiyinə görə birinciyə də Y gedir də. Y A-nın heç bir qiymətini də ödəmir. Deməli 1-ə Y, 2-yə D, 3-ə isə AB oldu. 33-34 eyni məsələdir. 33-ə baxıram. Sonuncu misalımızdır burada. Bizə deyir, diaqramda ABC-də paralleloqramın təpə nöqtələrindən üçünün koordinatları verilmişdir. Yaxşı yazaq. Üçünün koordinatları A olsun burada 2, X-ım da 2, Y-ım 3. B nöqtəsinin koordinatları X-ımız 3, Y-ımız 7. C nöqtəsinin koordinatları X-ımız 9, Y-ımız 7. Deyir ki, paralleloqramın AD tərəfinin orta nöqtəsinin koordinatlarını tapın. Yaxşı, bunları biz qeyd edək koordinat sistemində təbii ki, mütləq şəkildə. 2, 3, 1, 2, 3, 1, 2, 3 oldu bu A. Sonra 3, 7, 3, 7, 4, 5, 6, 7. Aha, burada bu B nöqtəsidir. Sonra 9, 7, 4, 5, 6, 7, 8, 9, 9, 7. Bura 7 idi, düzdür. 9, 7 burada. Çox qəşəng. Biz bunu sürüşdürməklə eləməliyik də biz. Rahat şəkildə. Təbii ki. Bizdən sualımız nədir? CD-nin ortası. Bu CD-dir. CD tərəfinin orta nöqtəsinin koordinatları. Mən birinci D-ni tapım ki, sonra. İndi mənə baxın diqqətlə. Bu A nə idi? 2, 3 idi də, hə? B nə idi? Bəs 3, 7 idi. Deməli, mənim X-ım 1 vahid sürüşüb. Onda burada da C nə idi bizdə? 9, 7 idi. X-ımız 1 vahid sürüşəcək.
8 formada sürüşəcəkdir, düzdürmü? Və yaxud da necə tapa bilərik? Təbii ki, yenə məsafə düsturundan hesablamaq olar. Bir də baxıram, buradan deməli 2-dən 3-ə x-in 1 vahid sürüşüb. X-imiz 1 vahid sürüşüb. Şimdi burada olacaq deməli normalda diqqətlə baxaq. 3-dən 9-a 6-dırsa hədə 2-dən neçə olmalıdır burada? 8. 8 3 nöqtəsi də burada eynidir. İkisinin də y eyni olmalı. Təbii ki 3 olmalıdır ki, burada paralleloqram qura bilim. Bunu əslində damalı dəftərdə daha rahat görmək olur. 8 3 nöqtəsidir. Bir də deyirəm, niyə? Çünki bura 3 7 idi. Bura 2 3 idi. Yəni baxın x-imiz 1 vahid sürüşüb. Mən də bunu 1 vahid sürüşdürdüm. 8 bu tərəfə doğru. Y-ımız da zaten eynidir. 7 7'dir. Burada da 3 3 olmalıdır. Şu. Tapdım D nöqtəsinin koordinatını. İndi məndən bunun ortasını istəyir. Ortasına da bir dənə yazıram. Nə? O yazıram. O nöqtəsinin koordinatlarını tapmaq üçün toplayıb 2'yə bölürdük. 9 üstə gəlsin 8 bölünsün 2. 7 üstə gəlsin 3 bölünsün 2. Düzdürmü? Deməli, olacaq bizim hardasa səhvimiz var deyəsən. Diqqətə baxın. CD tərəfinin orta nöqtəsinin koordinatlarını tapın. Mən nöqtələri düz götürmüşəm, ümid edirəm. 2 3 mən səhv oxuyuram, deyirəm axı. Məndən AD-nin orta nöqtəsinin koordinatlarını istəyir. Aşağını oxuyurdum uşaqlar, üzr istəyirəm. AD. Suala baxıram indi. AD. Mən 34-cü sualın 33 oxuyuruq da. AD tərəfinin orta nöqtəsinin koordinatları. A-nın nöqtəsindən köçürüm bura 2 3. Deməli məndən buranı istəyir. Bura yazdım o. O zaman o nöqtəsinin koordinatını x-ları toplayıb 2'yə böləcəm. 2 üstə gəl 8 bölü 2. Bir də y-ları toplayıb 2'yə böləcəm. Düzdürmü? 3 üstə gəl 3 bölü 2. Bu da elədi. Nə uşaqlar? 5 3. Deməli cavabımız oldu 5 3. Yəni A və D nöqtəsinin orta nöqtəsinin koordinatları 5 3. 34 də eyni şəkildə həll edirsiniz. Bu qədər.